Biz düşmənlərimizə görünməmiş güclə zərbə vururuq. Vurğulayıram ki, bu hələ başlanğıcıdır. Bu sözləri İsrailin baş naziri Benyamin Netanyahu deyib. Baş nazir bundan sonra nə baş verəcəyini və döyüşlərin nə qədər davam edəcəyini açıqlamayıb. Biz həması məhv edəcəyik, lakin bunun üçün vaxt lazımdır. Bu gün hamı bilir ki, biz vətənmiz üçün vururuq və biz aslanlar kimi döyüşürük deyə Netanyahu bildirib.